Aprelin 21-də Gəncə şəhər sakini olan qadın Gəncə şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinə müraciət edərək yaşadığı evin qarşısında tanımadığı bir şəxsin onu itələyərək yerə yıxdığını və içərisində 100 manat olan pul kisəsini götürərək hadisə yerindən qaçdığını bildirib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşa məxsus pul kisəsini soyğunçuluq yolu ilə mənimsəməkdə şübhəli bilinən şəxsin şəhər sakini 33 yaşlı Pərviz İsmayılov olması müəyyən edilib. Pərviz İsmayılov saxlanılaraq istintaqa təhvil verilib. Gördüm xala girdi dükkana. Pulu çıxartdı, qıza dedi balama bir çörək ver. O da baton çörək aldı oradan. Nə bilmirəm neçəli idi. Qız xırdaladı, 3 dənə 5'lik yani pulun zaten qaytardı. Qaytarandan sonra mən xalanın yolu keçdim. Orada durdum pul istədim. Xala dükkandan çıxan dedim mənə bir 5 manat, 3 manat hörmət elə imkanım yoxdur da vermədi. Sonra mən yolu keçdim. Arvad biraz aşağı gedəndən sonra biraz bununla sağollaşdım da belə ki bu belə döngəni dönəndə yavaşca getdim, qaşabı götürdüm, düşdüm, çıxdım, getdim. Kameralara düşməmək üçün ara yollarına getdim də yana. Rayon Polis İdarəsi əməkdaşlarının keçirdikləri digər əməliyyat axtarış tədbiri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Səbuhi Mədədzadə saxlanılaraq polis şöbəsinə gətirilib. Nizami Rayon Polis İdarəsində əvvəllər məhkum olunmuş vətəndaş Səbuhi Mədədzadənin üzərinə qanla müəyyən edilmiş qaydada baxış keçirilən zaman 450 qram çəkidə tiryək aşırı edilərək götürülüb. Götürülən maddi sübut ekspertizaya təqdim edilib. Hər iki faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.